Masalıda ənənəvi atçılıq yarışları keçirilib. Rayon kəndlərindən birinin ərazisindəki cıdırda baş tutan yarışlarda iştirak etmək üçün Masalıdan eləcə də ətraf rayonlardan 200 ədək çapar qatılıb. Münsiflərin seçimindən sonra onlardan 30 nəfərinin sürət, 40 nəfərin isə yorğa yarışında iştirakına qərar verilib. Çaparlar iki qrupa bölünüb. Hər qrupda 15 çapar öz məharətini göstərib və qrupdakı qalib finala vəsiqə qazanıb. Çaparlar milli at cinsləri olan Qarabağ, Kəhər, Boz, Çal, Qaraquş, Kürən atları üstündə bəxtlərini sınayıblar. Yarışın qaydalarına görə 1000 metr məsafəni qısa müddətdə qət edərək finiş xəttinə tez çatan qalib elan olunmalıdır. Finişə isə Qoca adlı at birinci çatdı. Yarışın təşkilatçılarının sözlərinə görə, əcdadlarımızdan bizə miras qalan at yarışlarında məqsəd gəncləri pis vərdişlərdən uzaqlaşdırmaq, onlarda bu idman növünə marağı artırmaq, eləcə də at növlərini tanıtmaqdır. Mənim öz atım Qarabağ atıdır, Qarabağdan gəlmədi və orada daylam da var, o da 3 yaşındadır, o da Qarabağ cinsidir, Şamaxıdan gətmişəm özüm. Orada var, yerli atlar da var, Qarabağ atlar da var, biz onları koruyuruq, cənubda yaşamamıza baxmayaraq, biz yəni Qarabağ atları şükür Allah bizim bölgədə var. Qeyd edək ki, qalib çapara pul mükafatı təqdim olunub.